İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda... Ələsov Əli Aydın oğlu. 1995-ci il yanvar ayının 8-də Göranbay rayonunda anadan olmuşdur. 2001-ci ildə Göranbay rayonunun Tatarlı kəndində yerləşən Sərxan Ocaqverdiyev adına məktəbin 1-ci sinifinə daxil olub. Oxuduğu müddət ərzində ən sevdiyi fən tarix fənini olub və tarix fənin üzrə bütün yarışmalarda, olimpiyadalarda həmişə ön sıralarda olub. 2012-ci ildə həmin məktəbin 11-ci sinifini əla qiymətlərlə bitirən Əli Ələsov Azərbaycan Dövlət Pedagoji Universitetinin Psixologiya Fakültəsinə qəbul olub. Oxuduğu universitet illərində belə hər zaman tarix fənini araşdırmaqla məşğul olur. 2016-cı ildə həmin universiteti də əla qiymətlərlə bitirərək əsgərliyə yola salınır. Əsgərliyini bitirən Əli Ələsov gələn kimi təlim tədris mərkəzində kursa yazılır. Diplomi psixolog o üzrə olan Əli o sahə üzrə işləməyəcəyini, yalnız hərbiyə gedəcəyini bildirir. Gecə gündüz Xocalı faciəsini unuda bilməyən, ona aid videolara baxan Əli Ələsov heç cürə sakit ola bilmirdi. Nə qədər ki torpaqlarımız düşmən əlindədir, nə biz, nə də bizim övladlarımız sakit ola bilməzlər. Müharibə olmalıdır və biz qələbə qazanmalıyıq, deyirdi və dediyini də etdi. 2019-cu il fevral ayında həmin kursun müvəffəqiyyətlərlə başa vuran Əli Ələsov Yavaq rayonunun Aran qəsəbəsində yerləşən ən salih hərbistə zabit kimi təyin olunur və o zabit bölüş komandirinin müavini vəzifəsində çalışır. İşlədiyi müddətdə işini sevən bir zabit olur. Leytinat rütbəsində olan zabitimiz Əli Ələsov 27 sentyabr Talış Suqovşanın azad olunması üzrə gedən döyüşlərdə iştirak edir. İşi ilə bağlı döyüşlərə girməməli olan Əli Ələsov könüllü olaraq həmin döyüşlərdə iştirak edir və 8 oktyabrda Ağdərə uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə ucalır. Ailəliydi və müharibə başlayarkən vətənə əmanət olan 5 aylık bir oğul övladı qalır. Azərbaycan Respublikasının Prezidenti, Ali Baş Komandan Cənab İlham Əliyevin sərəncamına əsasən Əli Ələsov ölümündən sonra Suqovşanın azad olunmasına görə, vətənə xidmətə görə və vətənə medalları ilə təltif olunur. Ruhu şad olsun. Dünya çox haqsızdır, insanlar acgöz, gözləri doyanı görməmişəm mən. Mənə desəydilər ki, dünya belədir, həyata gəlməzdim, bilməmişəm mən. Bu cürə yaşamaq məncə hədərdir, mənim kimiləri gör nə qədərdir. Həyatda hər günüm qəmdir, kədərdir, bir dəfə ürəkdən gülməmişəm mən. Məni qoymamısan gülməyə dünya, məni qadar etdin ölməyə dünya. Çalışdın qəddimi əyməyə dünya, hələ ki qəddimi əyməmişəm mən. Hər kəsə göstər, bildir, Ələsov, sanma ki nazik bir simdir Ələsov. Qoy hamı tanısın kimdir Ələsov, boşuna dünyaya gəlməmişəm mən. Həqiqətən də boşuna dünyaya gəlməyən qəhrəman şəhidimiz leytinat Əli Ələsov. Allah sizə rəhmət etsin, məkanı cənnət olsun. Bir igid oğuldan söz açım sizə, şöhrəti yayılıb ellərimizə, canı qurban verib vətənimizə, gəlin alqış deyək şəhidimizə. Göranbay elində gəldi dünyaya, bir nümunə oldu elə obaya, öynək fəxrədək qeyrətimizə, gəlin alqış deyək şəhidimizə. Vətənpərvər igid yetirdi torpaq, ona qucaq açdı hər zaman, hər vaxt. Şərəfdir, fəxirdir hər birimizə, gəlin alqış deyək şəhidimizə. Əli Ələsovdur bu igid oğlan, ürək xalqı ilə birlikdə vuran, əbədi yurt saldı qəlblərimizdə, gəlin alqış deyək şəhidimizə. Dar gündə vətənə o dayaq oldu, mənfur düşmənləri ağlar qoydu, bir nümunə oldu gənclərimizə, gəlin alqış deyək şəhidimizə. Tər-tər su qovşan bir də Ağdərə, əlini gözlədi, əl açıb ki, o aman vermədi düşmənimizə, gəlin alqış deyək şəhidimizə. Köksündə ürəyi coşdu, çağladı, vətənin dərdindən qəlbi ağladı, getdi, şəhid oldu, gəlin alqış deyək şəhidlərimizə. Şəhidlik zirvəsinə ucaldı, çatdı, əli də tarixə bir imza attı, o bir əmanətdir cənnətimizə, gəlin alqış deyək şəhidimizə. Şəhid qardaşım, cəyyərin cənnət olsun, ucalarda
güzel övladın, igid bir er olsun vətənimize. Alqış, alqış deyək hər zaman sizə. Şəhid qardaşlarım, şəhid oğlanlar, anadan qəhrəman mərd doğulanlar. Vətən uğrunda dünyadan göçdür. Səni vətənində ellər ağlasın. Şəhidlik yolunu sən özün seçdin. Səni vətənində ellər ağlasın. Adın yazılacaq məzar daşında. Şəhid oldun sən bu cavan yaşında. Körpə vaxtı beşiğinin başında sənə lalə çalan dillər ağlasın. Qoca fələk nə tez verdi fərmanı. Dünən deyib gülən bu gün dehanı. Tərk etdin sən vəfasız dünyanı. Məzarın üstündə güllər ağlasın.